soydaşlar, bacılar və qardaşlar. Salam, xoş gördünüz Azərbaycan Sesi Radiosunda. Yeni həftənin bazar günü gəldi və biz Azərbaycan Sesi Radiosu olaraq evlərinizin qonaqlıq. Umarım ki, dünyanın hər bir yerindən ki, sizlə bərabərik, xoş bir saatları və xoş anları buradan başdan keçirmiş olasınız və umarıq ki, hər həftəki kimi proqramımızdan razı qala biləsiniz. Dostlar, bu həftə Azərbaycan Sesi Radiosunda bir gözəl müsahibəmiz olacaq. Azərbaycan, Azəri kələməsi və yaxud Türk demək olar ki, milliliği və millətçiliğin barəsində dəyərli soydaşlarımız uzaq TV'də hazırlayıblar bu müsahibəni və ondan sonra kültür ədəbiyyat bölümündə Şəhriyarın şeirləri ilə, Azərbaycanımızın güneyindən, quzeyindən olan xəbərlərlə və ingilis dilində Sayın Sərdar bəy Əsədinin demək olar ki, hazırladığı reportaj bir yerə vardı ki, Asimə Cahangiri ki, Birləşmiş Millətlərin içində İran adlanan ölkənin insan haqları konusunda görəvlidir. Onunla bir müsahibəmiz olubdur. Güney Azərbaycan türklərinə raci və çox gözəl bir, mükəmməl bir ingilis dilində bir 5 dəqiqə yaxın bir intervyudur ki, İran adlanan ölkənin içində Güney Azərbaycan türklərinin necə haqları tapdalanır, bu konu ilə bağlı bir müsahibəmiz vardır və ondan sonra yenə də zamanımız olsa Azərbaycan musiqiləri ilə sizin qulluğunuzda olacaq. Hər bir fikriniz, hər bir istəyiniz, hər bir önəriniz, hər bir demək olar ki, intiqadınız hətta vardı. Azərbaycan Sesi Radiosunun telefonları üzünüzə açıqdır. Eləyə bilərsiniz ki, radiomuzun telefonu 22 36 40 80 nömrəsinə zəng açıb və fikirlərinizi bizlə paylaşasınız. Hər halda bizdən ayrılmayın. Proqramımız bir gözəl Azərbaycan musiqisi ilə başlanacaq və ondan sonra xəbərlərlə və müsahibələrlə sizin qulluğunuzda olacaq.
Məhəlləsi dəyərli soydaşlar, proqramımız hardasa davam edir və biz Azərbaycan musiqiləri ilə harada sizin qulluğunuzda olduq. Dostlar ki, hər bir fikirləri vardır, eləyə bilərlər ki, radiomuzun telefonu 2047 22 36 40 nömrəsinə zəng açıq və fikirlərini bizlə paylaşalar. Dostlar, bu mikrofon bütün soydaşlarımızın üzünə açıqdır və bu mikrofondan istifadə edərkən eləyə bilərsiniz ki, öz fikirlərinizi dostların, soydaşların xidmətinə yetirəsiniz. Amma proqramımızın davamında növbət də olsa, növbət çatdı, bir müsahibəmiz vardı Azərbaycan sesi radiosunda və ki, dəyərli soydaşlarımız bütün kollektivindən təşəkkür edirik. Ocaq TV-nin hazırlayıblar və Azəri və Türk demək olar ki, seçiminin arasında ki, siz dostlarla paylaşacaq. Bizdən ayrılmayın və birlikdə sizinlə bu müsahibəyə qulaq verəcəyik. Deyəsən bir sorun vardı. Bir Azərbaycan musiqisinə qulaq veririk və ondan sonra müsahibəni sizlə paylaşacağıq. Gözün
Bəli, əziz dostlar, müsahibəmiz hazırdır və eləyə bilərik ki, deyəsən inşallah ki, sorunlarımız teknik məsələsində çözülüb. Əslində yeni bir sistem demək olar ki, Azərbaycan Səsi Radiosunda qoyulubdur və bu sistemi hala alışana qədər biraz ola bilsin ki, demək olar ki, işlərimizdə bir yanlış eləyək və proqramımızda bir dəyişikliklər olsun. Dostlar, bizdən ayrılmayın, proqramımızda müsahibəmizin baş demək olar ki, adı Azəri və Azərbaycanlı adında bir millət yoxdur. Hamısı Türk milləti və Turan demək olar ki, xalqına aid bir millətdir. Biz hamımız Türkük, dünyanın hər bir yerindəki bir Türk yaşayır bizdəndir və biz də dünyanın hər bir yerindəki bir Türk yaşayır onlardanıq. Hamımız qardaş bir millətlərik, dəyişik devlətlərin içində əsas bölgümüz türkçülük, millətçiliyimiz və vətənimizi azad eləməkdir. Bizdən ayrılmayın, proqramımız müsahibə ilə davam edəcək. Bugün yine sizlerle birleştik ve mövzunu başlamadan önce isterdim ki bugünkü verilişimizin konağını sizlerle tanıdan ve sonra söhbətimize başlayalım. Değerli Aynur Hanım, sizi salamlayıram, verilişimize hoş geldiniz. Değerli Savala müəllim, mən də sizi və bizi izləyən bütün izləyicilərinizi salamlayıram. Duran ellərə salam olsun, Türk yurduna salam olsun. Çok sağ olun. Ben isterim ki söhbətimizi bu cürəsində başlayalım, yəni bir misalla başlayalım. Baxın, bugün Almanya və Avstriya, bunlar ikisi də aynı dildə danışan bir millətdirlər. Və keçmişdə də Almanya bildiyiniz kimi iki yerə bölünmüş bir məmləkət idi. Hər halda bugün bir məmləkətdir, dediyim kimi Avstriyada bir məmləkətdir. Amma bunlar özlərin Alman milləti bilirlər. Yəni başqa nə bilim Almani və ya başqa bir şey bilmirlər. Amma tam tərsinə bizim Azərbaycan böyük bir ərazisi var və ərazidə doğrudur. İndi %60-70'i işğal altındadır. Amma harasına geçsək millətimiz aynı dildə danışır. Yəni Azərbaycan dilində. Aynı indi sizinlə birlikdə biz danışdığımız dildə hamı bir-birinə yaxşı başa düşür və anlaşırlar. Amma təəssüflə tapılır millətin içində adam deyir mən Azəriyəm, biri deyir mən Türkəm, biri deyir mən Azərbaycanlıyam. Mən istərdim sizdən, yəni bunu istəyirəm, sual yəni budur ki, öncə istərəm bunun tarixçəsinə işarə edəsiniz. Yəni, sizcə bu hardan yaranmış, bu necə oldu birdən-birə bir millətin içində? Dediyim kimi, yəni misal da verdim, yəni Alman milləti və ya Avstriya iki ölkə ola-ola özlərin bir millət bilirlər. Amma bizim içimizdə belə bir necə deyirlər, fərqlər var və ya hər kəs özünə yeni bir kimlik düzəltmiş. İstərdim sizin fikrinizi bu haqda soruşam. Buyurun. Hal-hazırda bəhs etdiyimiz mövzu həqiqətən çox diqqəti cəlb edən və önəmli bir mövzudur. Tarix və mədəniyyət baxımından da bu mövzu çox önəmli bir mövzudur. Öncəliklə bizim dilimizdə yaygınlaşdırılan, kimlərsə tərəfindən bilinçli olaraq yaygınlaşdıran bu Azəri, Azərbaycanlı, milləti kəlməsinin hardan meydana gəldiyindən bəhs etmədən öncə mən qeyd etmək istəyirəm ki, buna daha çox siyasi bir yöndən də diqqət etməliyik. Öncəliklə bunu kimlər tərəfindən meydana gətirildi və bu hansı siyasətə xidmət edir? Bilirsiniz ki, biz hər kəsə məlum olduğu kimi Azərbaycan oğul yurdudur, Türk yurdudur və burada yaşayan əhali də istər güneydə, istər quzeydə əksəriyyəti Oğuz Türk millətidir. Hətta mən sizə deyə bilərəm ki, bizim qədim dastanlarımızdan biri olan Kitab-ı Dədə Qorqud dastanında da orada keçən hekayələrdə olan yerlər hər birisi Azərbaycan torpaqlarında mövcuddur və bunu Türkiyəli görkəmli tarixçi Fəxrəddin Kırzoğlu da sübut etmişdir. Həm də onu deyə bilərik ki, hətta Bizanslıların qaynağında belə Azərbaycan üçün Türkiyə, Farsların öz qaynaqlarında Azərbaycan Türkləri üçün Türkmən cənnəti deyilirdi. Bilirsiniz, bizim qədim köklü bir tariximiz var. Bizim
sərkərdələrimizdən, dövlət başçılarımızdan biri olan Şah İsmail Xətai də bu əhaliyə müraciətdə ey Türk oğulları deyə müraciət edərdi və onun çox gözəl bir sözü var, deyir, ey Türk oğlu, dilinin bir kəlmə sözünü dünyanın heç bir dilinə, bir ovuc vətən torpağını dünyanın heç bir dövlətinə dəyişmə, onu qoru və gələcək nəsillərə ötür. Həqiqətən, bu yaşadığımız coğrafi ərazi olan Azərbaycanın bu adıyla bağlı müxtəlif fikirlər var. Amma burada yaşayan əhalinin və burada yaşayan əhalinin dilinin Türk dili olduğunu bütün tarixçilər hər birisi bir ağızdan təsdiqləyir və bu mövzuda onlar hamısı eyni fikirdədirlər. Yəni, Azəri və ya Azərbaycanlı deyə bir millət yoxdur. Yəni, bunu tarixçilər özləri də bu nöqtədə eyni fikirdədirlər. O ki, qaldı Azəri ifadəsi və ya Azərbaycanlı milləti kəlməsi, sizə əminliklə deyə bilərəm ki, bunlar sonradan meydana gəlmiş bir qavramlardır. Məsələn, bunu deyə bilərik ki, Azəri kəlməsini Güney Azərbaycanda farslar, Azərbaycanlı milləti qavramını isə Ruslar Quzey Azərbaycanda yaygınlaşdırmışdılar. Məsələn, Azərbaycanlı, Tatar, Özbəkistanlı, Türkmenistanlı, Qazaxıstanlı deyə Ruslar bunu tarix boyu belə bölmüşdülər. Bunun səbəbinə gəldikdə isə onu deyə bilərəm ki, tarix özü də sübut edir ki, demək, Farslar, Ruslar, ümumiliklə Avropalılar Türk millətinə qarşı hər zaman böl, parçala və ud siyasətini həyata keçirmişdir. Bilirsiniz, Türklərin güclü olduğunu bu tarixi çox gözəl bilən Farslar, Ruslar və digər idarəçi millət özünü hesab edənlər bilirlər və onlar çox yaxşı bilirlər ki, illərlə Türklər millətlərə hökm etmiş və dövlət qurmuşlar. Sadəcə burada bir nöqtəyə diqqət yetirmək istəyirəm. Onların bir tək qorxusu var. Yetər ki, tək bir Türk adı altında istər o taylı, istər bu taylı Azərbaycan və digər Türk dövlətləri birləşməsin deyə. Yəni, bunun önünü almaq istəyirlər. Və bu baxımdan da bir çox həmlələr edirlər. Bu yerdə Quzey Azərbaycanda tanınmış şairlərdən olan və milliyyətçi düşüncəyə sahib olan Bəxtiyar Vahabzadənin çox gözəl iki misrası var. Deyir, anlaya bilmirəm niyə Türk sözü kiminsə başına düşən daş olmuş. Həqiqətən, bu ifadə Türk sözü xüsusən Ruslarda və Farslarda qorxu yaradır. Güney Azərbaycanda sizin də bildiyiniz kimi bizim hər birimizin, bizim soydaşlarımız var. Onlar öz torpaqlarında yaşayırlar və 40 milyondan çox Azərbaycan Türkü Güney Azərbaycanda öz torpaqlarında yaşayır, amma çox təəssüf ki, Fars zülmünə məruz qalırlar. Farslar bunu çox gözəl bildiyi üçün onları öz köklərindən qoparmaq üçün onlara Azəri deməyi üstün tutur və Türklükdən uzaqlaşdırmağa çalışır. Quzey Azərbaycanda isə bu nöqtədə 1934-41-ci illərə aid qaynaqlara diqqət yetirsək, Azərbaycanlıların milli kimlikləri oradakı şəxsiyyət vəsiqələrində milləti Türk olaraq qeyd edilirdi. Və hər kəsə də bəlli idi ki, burada Türklər yaşayır. Amma Stalin siyasəti nəticəsində Azərbaycanlı milləti ifadəsi ortaya çıxdı və bu ifadə ilə Quzey Azərbaycanı da güneydə olduğu kimi milli köklərindən uzaqlaşdırma siyasəti həyata keçirildi. Savalan bəy, sizə xatırlatmaq istərdim ki, 1936-cı ildə Stalin qəbulunda olan Azərbaycanlı şair Səməd Vurğun öz şeirində, yəni Stalinə müraciət şeirində deyir ki, Bakının sayrışan ulduzlarından, boyasız, çadrasız Türk qızlarından. Yəni, burada da Türk ifadəsi işlədilir və bir mənalı olaraq işarə edilir ki, bu ərazidə Türklər yaşamışdır. Və mən hesab edirəm ki, bugün müzakirə olunan Azəri və ya Azərbaycanlı ifadəsi xüsusən Rusların və Farsların siyasəti nəticəsində və bizləri milli kökümüzdən uzaqlaşdırma siyasətinin nəticəsində ortaya çıxır. Və mən düşünürəm ki, bunu tartışmamalıyıq və biz hər birimiz bir mənalı olaraq bilməliyik ki, güneyi ilə, quzeyi ilə və
Bütün Türk devletlerinde yaşayan insanlar, biz her birimiz Türk milletine mensubuq ve danıştığımız dil de dilçilik bakımından da Türk dilidir ve bunu her zaman xüsusilə qeyd etməliyim. Ben bu haqda belə düşünürəm, değerli Savalan bəy, və tarix də mənim dediyimi təsdiqləyir. Bəli, bəli. Əslində, Aynur xanım, bizim eski insanlarımız, yaşlı insanlarımız, yani indi məsələn, var da 80 yaşında, 90 yaşında, hətta onlar da bile özlərin türk bilirlər və hətta bizim öz düşmanlarımız, ermənilər də bile bize türk deyirlər, bize Azəri diye bir şey demirlər. Yani burada siz işaret elədiniz ki, keçmiş kimliklərdə də türkçə yazırdı. Gerçekten de elə eski bir insanlarımız da ki, yaşlı insanlarımız da bunu elə canlı olarak tespit edirlər. Bəli, sağ olun müəllim. Bu yerde hatırlatmak istedim ki ermeni tərəfi həqiqətən çox məkirli siyasete devam edir ve onlar öz vəhşiliklərini dilə gətirirkən də onların zorbalayan dedikleri bir kimse vardır ki, bu insan özünü həkim hesab edir ve utanmadan qeyd edir ki, mən bir Türk kızının dərisini 13 saniyede soydum deyir. Yani soydum ve onun kan kaybından öldü diye qeyd edir. Ruhumun qanadlanması isimli bir kitap çap ettirir ve bu kitapta da bu çirkin həqiqətdən bəhs ederken Azerbaycanlı Türk kızının dərisini necə soyduğundan bəhs ederken xüsusilə vurgular ki, mən bir Türk kızının dərisini soydum yani. Tabii. Aynur Hanım, sizce keçelim ikinci suala. Yani burada indi başka bir konu da gelir bu Azeri-Türk meselesinde. Sizce iki Azerbaycan, yani iki ile bölünmüş bu torpaq arasında bu Azeri-Türk meselesi uzaklaştırabilir mi bunlar ikisini ya yok? Değerli Savalan Bey, aslında elə bu ifadenin meydana gelmesi, Azeri, Azerbaycanlı milləti ifadesinin meydana gelmesi bu məqsədi güdürdü. Yani Kuzey ile Güney Azerbaycan'ı birbirinden ayırmak. Mesela çok yaxşı bilinir ki Güneydə Farslar bizim soydaşlarımıza siz Kuzey'dekilerden fərqlisiniz, onlar Ruslaşıb deyirdilər. Həmçinin Kuzeydə də bizə onlar İran adlanan Fars devletinin etkisinde Farslaşıb ve sizden değildir siyasetini bize yeritmeye çalışırdılar ama ben inanıram ki onlar buna nail olabilmeyecekler. Bu bölücü siyaset de bilmediler de. Biz her zaman ruhen ve manevi cəhətdən soydaşlarımızla beraberik. Ruslar ve Farslar bizi bölmək, parçalamak niyetinde oldukları için bu ifadəni ortaya atmışlar ve bu qərəzli siyasetin önünü mutlaka almak lazımdır. Yani her iki tərəfdə, ister Kuzeydə, ister Güneydə olan bizim soydaşlarımız Türktürlər və biz eyni qanı, eyni asil qanı daşıyırıq. Biz Türk millətiyik. Bu yerdə bizim soydaşımız olan Anadolu Türklərində olan Yunus Emre'nin bu iki misrasını hatırlatmak isterdim. Yunus Emre buyurur ki, bölüşersek çok oluruz, bölünürsek yok oluruz. Həqiqətən, eğer bugün biz bu siyasete dəstək verər və yaxud bu siyaseti kabul etmiş olarsa bölünər və yox olaraq Türk milləti adına ben dünyadaki bütün Türkleri birliğe çağırıram ve ben inanıram ki bu məkirli siyasetin önünü biz almağa qadir bir milləti və biz soy kökümüzü unutmuruq və biz her zaman gurur hissiyle her yerde Türk milletine mensup olduğumuzu qeyd edirik. Ben dikkati ona çekmeye çalışan ki Sağlam müəllim, bugün Yahudiler İsrail adlanan devlet kurdular. Devletin adı İsrail olduğu anda onlar milletlerinin Yahudi olduklarını bilirler ve bunu qabarıq şekilde öne çekirler. Yaşam tərzində olsun, öz milli kimliklerine sahip çıxırlar. Həmçinin sizin de bahsettiğiniz mevzudaki gibi, yani Libya'da, Suriye'de, Irak'ta, Mısır'da yaşayanlar biz Mısırlı milleti, Libyalı veya Iraklı milleti demirler. Onlar bir mənalı olarak deyirlər ki biz Ərəbik. Yani bunun Ərəb millete mensup olduklarını qeyd edirlər. Həmçinin ister Güneydə, ister Kuzeydə biz qəbul etməliyik və bu tarixin bir gerçeğidir və hətta bununla gurur duymalıyıq ki biz Türk millətinə mensubuq və biz Oğuz Türk millətindənik. Və mən onu da demək istəyirəm ki, Sağlam müəllim, burada yani Kuzey Azerbaycan bugün
Güney Azərbaycana baxıldıqda, Kuzey Azərbaycan müstəqildir və Azərbaycan adlanan müstəqil bir devlət vardır. Amma buradakı insanlar artıq çəkinmədən Azərbaycanlı milləti yox, Türk olduqlarını qeyd etməlidirlər. Kuzey Azərbaycanda bunun denilməməsinin səbəbini mən milli azınlıqlarda görürəm. O kəslər ki, milli azınlıqlardır, onlar Türk olduqlarını deməyib, Azərbaycanlı olduqlarını irəli sürürlər və biz hər zaman milli azınlıqlara qarşı çox xoşgörülü və Avropa dillərində deyim, toleranslı davranırıq. Amma onlar, məsələn, istər Azərbaycanda yaşayan Yahudilər olsun və yaxud qeyri-millətlər, Kürdlər olsun, onlar Azərbaycan sərhədinin kənarına çıxdıqları zaman çox qabarıq şəkildə Yahudi, Kürd olduqlarını qeyd edirlər və biz bunu unutmamalıyıq. Və hər zaman Türk millətindən olduğumuzu xüsusilə qeyd etməliyik. Azərbaycanlı məkan adıdır. İstər quzeydə, istər güneydə bizim torpağımızın olduğu coğrafi alan Azərbaycan adlanır. Amma bizim milli mənsubiyyətimiz Türkdür. Və biz bunu hər zaman qeyd etməliyik. Yəni, milli mənsubiyyət olaraq Türk millətinə mənsub olduğumuzu qeyd etməmiz gərəkdiyini düşünürəm və bu Azərbaycanlı və Azəri kəlməsini istər o tayda, istər bu tayda yaygınlaşmasının kəsinliklə önünün alınması gərəkdiyini düşünürəm və inanıram ki, biz bunun önünü alacağıq. Bir mənalı olaraq istər o tayda, istər bu tayda olsun, biz Türk millətiyik və şanlı və köklü bir tarixə malikik. Və bu parçalama, bölmə siyasətinin bir hissəsi olan Azəri və Azərbaycanlı ifadəsini aradan qaldırmalıyıq. Savalan bəy, demək, biz tariximizin qədimliyindən bəhs etdiyimiz zaman hər zaman direkt mən Dədə Qorqud dastanından misallar gətiririk. Və yaxud xanımlarımızın cəsarətindən, qeyrətindən bəhs edirkən Tomris anadan misal gətirir və bunu da mən qeyd etmək istəyirəm ki, bəhs etdiyimiz Dədə Qorqud dastanı Türk dastanıdır və Tomris Hatun bir Türk xatınıdır, bir Türk xanımıdır, yəni bir Türkdür. Yəni, deməli, tariximizin qədimliyindən danışmağa gəlincə həmən biz onlardan misal gətiririksə, onu da unutmamalıyıq ki, onlar özləri də Türk idi və bizim soy kökümüz Türkdür və Azəri və yaxud Azərbaycanlı ifadələri bizə çox yaddır və bizə sonradan aşılanmağa çalışılan bir ifadədir. Təbii. Bəli, dəyərli soydaşlar, müsahibəmizdən hardasa 10 dəqiqəsin qalıbdır, amma proqramımız yorucu olmasın və proqrama demək olar ki, həm musiqi geçsin, həm danışıqlar geçsin və bizə qulaq verənlər və bizi hətta izləyənlər Facebook tərəfindən hamısını ki salamlayırıq. Yorulmasınlar deyək, bir-iki Azərbaycan musiqisini sizə dostlarla paylaşacağıq. Ondan sonra müsahibəmizin davamına davam edəcəyik. Bizdən ayrılmayın, bir-iki Azərbaycan musiqisi ilə sizin qulluğuzdayıq. Gələr gəzər Azərbaycan, Azərbaycan. Devlet bir milleti, Azerilik Türk oluyor. Atatürk eylemlemesi, biz bu torpağa bağlıyız. Akşamların bir tamaşa, bu ruhların koşa koşa. Hamı değil yaşa yaşa, Azerbaycan, Azerbaycan. Bəli,
Değerli dostlar, programın devamında Yaşar Bey'in ikrunu çok hoş gördük burada. Osman Bey çok hoş gördük. Ömer Bey Kur'an'ı çok hoş gördük. Slodan Türkiye'ye selamlar. Bütün Türk soydaşlarımıza selamlar. Bütün Turan ellerine selamlar. Özden Yeter Murat'ı çok hoş gördük burada. Dilber Hanım Esenbeyli'ni Azerbaycan'ın başkenti Bakı şehrinde çok hoş gördük. Ali Bey Oduncu bir arkadaşımız Türkiye'den bütün Turan ellerini selamlıyor ve Ali Bey'in selamını buradan Azerbaycan Sesi Radyosu olarak bütün soydaşlarımıza getiriyor. Vahap Erdoğan'ı çok hoş gördük. Özbekistan'dan Nasır Mənsur'unu çok hoş gördük. Təbrizdən birdən Təbrizə, Güney Azərbaycana, Güney Azərbaycan Türklerine selamlar olsun. Ve Kemal Erdem birinci bizim programımıza koment yazıp ve salamlayar. Hardasa indi növbətimiz oldu. Kemal Bey üzür dilərik sizdən ki gec qaldıq ve hamını salamlayır ve bütün soydaşlarımızı, bütün Türkiyelilerini salamlayır ve bütün soydaşlarımız ki bizi hal-hazırda dünyanın her bir yerinden, Amerika'da, London'da, Avrupa'nın her bir yerinde, Türkiye'de, Turan ellerinde, Özbekistan'da, Kırgızistan'da, Türkmenistan'da, Güney Azerbaycan'da Turan ellerinin boğazı sayılan ve Turan birliğini kurmak için Güney Azerbaycan'ın müstəqilliği olmağı lazım ki bu günlərimə çoxlu soydaşlarımız Güney Azərbaycan türklərinin haqlarını savunmaqdan dolayı bu günləri həbslərdə həbs yaşayırlar, cəza evlərində yaşayırlar, evlərindən, ailələrindən uzaqdılar. Gəlin onları unutmayalım və gəlin bütün Güney Azərbaycan milli fəallarının şərəfinə, inanclarının şərəfinə bir gözəl Azərbaycan musiqisi, Azərbaycan, Türkiyə, Ahmet Şəfəqdən qulaq verəlim bərabər. Bizdən ayrılmayın, programımız devam edir.
Bəli, dəyərli soydaşlar, iki Azərbaycan musiqisi ilə sizin qulluğunuzda olduq və proqramımızın davamında müsahibəmizdən ikinci bölümü sizlə paylaşacağıq ki, sizdən rica edirik Facebooklarınızın önündən, radiolarınızın önündən, xüsusilə dostlar ki, yeni sistem, radio sistemi gəlibdir Norveçdə. Demək olar bir neçə aydır ki, Azərbaycan səsi radiosu da eləyə demək olar bir neçə müddətdir ki, DAB sistemi ilə yayılır. Dostlar ki, DAB-dan bizə qulaq verirlər, elektronik radiolardan bizə qulaq verirlər. Hamısını salamlayırıq və hamınızdan rica edirik ki, Facebooklarınızın yanından, radiolarınızın yanından dəvərmin və proqramımızın davamında 10 dəqiqəyə yaxın müsahibəmizdən qalır ki, onu sizdən ikinci bölümünü paylaşacağıq. Bizdən ayrılmayın, proqramımız devam edir. Üçüncü sualımıza keçmədən öncə, bilmirəm, bizim keçmiş verilişlərə baxmışsınız ya yox. Mən keçən veriliş Sayın Oğuz bəylə aynı bu hafta Azəri haqqında danışdıq. Oğuz bəy işarə elədi ki, Azəri sözü, necə deyirlər, Azərbaycanın qısalmış sözüdür və ya İngilis dilində Azərbaycanı deyirlər, ondan tutulmuş və qısalmış bir sözdür. Sizin fikrinizi istərdim bu hafta biləm. Siz necə deyirsiniz bu hafta? Sağlam bəy, mən Oğuz müəllimə də saygı duyuram, düşüncələrini də dinlədim, izlədim. Amma bir şeyə diqqət etməyə çalışıram ki, Azəri və ya Azərbaycanlı ifadəsi, istər Azəri kəlməsi Azərbaycanlı ifadəsinin kiçildilmiş halı olsa da belə, Azərbaycanlı deyə millət anlayışı ola bilməz. Çünki lı şəkildisi bizim olduğumuz məkanı bildirir, yəni dövləti bildirir. Bugün məsələn Azərbaycan istər quzeyi ilə, istər güneyi ilə yəni bizim bayrağımız var. Və bizim bayrağımızda 3 rəng var. Şəkil fərqi olsa da güney ilə, quzeydə, yəni 3 rəng var. Və orada ilk rəng mavi, gök mavisidir. Gök mavisi bizim Türklərdən, gök Türklərdən, yəni Türk olduğumuza işarətdir. Və bu bizim simvolumuz, rəmzimiz olan bayrağımızda da ilk rəngin mavi olması direktmen bizim Türk millətinə mənsub olduğumuza işarətdir və mən Azəri kəlməsi Azərbaycanlı kəlməsinin qısaldılmışı olduğunu iddia etsək belə, bu yəni millət bildirə bilməz. Dediyimiz kimi bu alan, məkan, coğrafi bir alanın ismidir. Amma bizlər Türk millətimiz. Necə ki, yenə təkrar deyirəm, məsələn, İsrailli dediyimizdə İsrail adlanan dövlət nəzərdə tutulur. Amma Yahudi dediyimizdə, yəni bunların milli kimlikləri nəzərdə tutulur. Eynən Azərbaycanlı dediyimizdə, o bizim yaşadığımız məkanı bildirir. Bu biz hardanız? Məsələn, Bakılı, məsələn, İstanbullu kimi, məsələn, İstanbullu bir Türk desək, Bakılı bir Türk, necə ki, yəni Bakılı bir Türk desək, yəni orada məkan bildirir. Yəni Bakıda doğulub orada yaşadığına işarət edir. Amma Türk olduğumuz, yəni bu Azərbaycanlı ifadəsinin bizim milli kimliyimizlə heç bir aidiyyatı yoxdur. Bir də onu xatırlatmaq istəyirəm sabahlandır ki, Azərbaycanlı deyə, millət deyə özünü adlandıranlar Kuzey Azərbaycanda. Bunlar əksərən o dönəmdə ki, Sovyet dönəmində bizlərə izin verilmirdi. Hal-hazırda necə ki, indi Farslar eyni siyasət yürüdür. Dövlət səviyyəsində işlərdə işləməyə Türk millətindən olan, mənsub olan insanlar çox az işləyə bilirdi. Qarşıya bir məqsəd qoyulurdu. Ya erməni, ya rus qızları ilə evlənməli və eləcə dövlət təbəqəsində yəni çalışa bilərdilər. Mən güman edirəm ki, bugün özlərinə Azərbaycanlı milləti deyənlər, həmin o ana, yəni o bizim bəylərimizin erməni və rusların evliliyi nəticəsində doğan uşaqlardır ki, bugün özlərinə Azərbaycanlı deyə millət deyirlər. Mən onlara da səslənmək istəyirəm. Bizdə millət atadan keçər, qan atadan keçər və onlar Türk hesab edilir. Və tarixin qanlı səhifələrindən də onlar xəbərdardırlar. Bilirlər ki, ermənilər və ruslar bizə necə faciələr yaşatmışdır və bu baxımdan onlar Türk olduqlarını qeyd etməlidirlər. Yəni, atadan qan keçdiyi üçün Türk olduklarını deyə bilərlər. Eyni zamanda Güney Azərbaycan içində onu deyirlər ki, Farslar bunu bir siyasət olaraq bizə irəli sürürlər Azəri deyə. O da bir siyasətdir, amma Güney Azərbaycandakı Türklər hər zaman Türk olduqlarını bilir və bu milli iradələrinin möhkəmliyindən dolayı onlara təşəkkür edirəm və mən bir daha demək istəyirəm, Azərbaycanlı və ya Azəri ifadələri istər qısaldılmış halda olsun, istər bütövlükdə olsun, heç bir zaman milli kimliyi bildirməz. Biz Türk
millətiyik və bu fikirdə mən əminliklə sizə deyə bilərəm ki, bu belədir. Yəni biz Türk millətinə mənsub türklərik. Üçüncü sualım, bəlkə son sualımızda olan Aynur xanım, Güney Azərbaycan Milli Azadlıq Hərəkətinə bu Azəri kəlməsi, əlbəttə Güney Azərbaycanda mən deyə bilərəm ki, mən özüm də Güney Azərbaycanlıyam və oradan gəlmişəm bura. Bu cür deyə bilərəm ki, %99 hamı özün türk deyir, çox az tapıla bilər ki, biri özünü Azəri desin. Amma sizcə bu Azəri sözü orada çoxalsa, yəni özün Azəri bilən çoxalsa, Güney Azərbaycan Milli Azadlıq Hərəkətinə hər hansı bir zərər vura bilərmi? Əslində düşünsək ki, bu Azəri kəlməsi bizim Güney Azərbaycanımızda milliyətçilərimiz arasında yayılsa, bu elə özü parçalanmanın özü deməkdir. Zaten bu Azəri kəlməsini Farslar xüsusi sifarişlə, yəni mən düşünürəm ki, bu Fars dərin devlətinin xüsusi işidir ki, milliyətçilər arasında münaqişə yaratsın və Azəri ifadəsini ortaya atsın. Və mən hər zaman, hər yerdə bizim güneyli soydaşlarımızla qürur duyuram və onların milli iradəsi, milli kimliklərini inadla, qabarıq şəkildə önə çəkmələri mənə qürur verir. Çünki onlar hal-hazırda Farsın zülmünə məruz qalırlar. Öz ana dillərində Türkçə danışa bilmirlər. Sosial həyatları məhdudlanmış durumdadır və dövlət səviyyəsində olan işlərdə fəaliyyət göstərə bilmirlər ki, onlar Türk millətinə mənsublar. Bu səbəb, bu bəhanə edilir Fars tərəfindən. Amma onlar yenə də güclü milli iradəyə sahibdirlər və onlar bizim Türk dilimizə, bizim torpağımıza sahib çıxırlar və hər zaman Türk olduqlarını söyləyirlər. Hətta gözəl bir şüarları var, mən hər zaman onu hər yerdə qeyd edirəm, deyirlər, Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun. Həqiqətən bu çox qürur verici bir haldır ki, bu bizim ruhən və mənəvi cəhətdən parçalanmadığımızı göstərir. Bizim bir olduğumuzu göstərir və mən bizim güneyli soydaşlarımıza səslənib demək istəyirəm ki, bu Azəri ifadəsini güc birlikdə olub öz aralarında sıxışdırsınlar və sıxışdırırlar da. Onlar hər zaman Türk olduqlarını deyirlər. Bizim Türkiye'den Təbrizə, Güney Azərbaycana, Ərdəbil'e ziyaret eden tarihçilerimiz, akademiklerimiz, Türkiye'li, Anadolu Türk'ü olan qardaşlarımızla Güney Azərbaycan'ı ziyaret ederken onlar deyirlər ki, biz həqiqətən Güney Azərbaycan'daki soydaşlarımızla qürur duyuruq. Onlar Farsın zülmünə baxmayaraq böyle cəsarətli bir tərzdə Türk olduklarını deyir və şanlı bir Türk milləti olduklarını unutmurlar. Bundan dolayı mən Güney Azərbaycandakı soydaşlarımıza təşəkkür edirəm. Kuzey Azərbaycandakı soydaşlarımıza da demək istərdim ki, artıq Azərbaycan müstəqil bir devlətdir və bizim müstəqil dövlət başçımız var. Onlar da çəkinmədən Türk millətinə mənsub olduklarını deyə bilərlər və Güney Azərbaycandakı milliyetçi soydaşlarımız öz kökünə, milli dəyərlərinə sahib çıxan soydaşlarımız da inanıram ki, bu Azəri ifadəsini yaygınlaşmasının önünü alacaqlar və biz hər zaman, hər yerdə güclü və qüdrətli Türk milləti olduğumuzu hər kəsə xatırladıq, bu bilinçdə yaşayacağıq. Sonda mənim hocalarımdan olan Türkiye'li İlbey Komutan'ın bir sözü var, onu hatırlatmak isterim. Deyir ki, geçmişini bilmeyenin geleceği olmaz. Hakikaten biz geçmişimizi bilmeli ve Türklüğümüzle gurur duymalı ve bu bilinçle yaşamalıyız. Ben bu barədə belə düşünürəm, değerli Savalan Bey. Çok sağ olun Aynur xanım. Mən də sanıram ki, bu qədər yetərlidir. Daha bundan açıq danışmaq olmaz. Mən yenə də sizdən təşəkkür edirəm ki, bugün vaxt ayırdınız bizim proqramımıza gəldiniz. Umarım ki, başqa verilişlərdə də zaman ayırasınız və öz bilgilərinizi bizimlə paylaşasınız. Öyləcə sizdən sağollaşıram gələn verilişə qədər. Sağ olun değerli Savalan. Ben de sizinle ve bizim izleyen bütün izleyicilerimizle sağollaşıram ve bütün Türk milletine bol bol uğurlar ve bu yolda cesaret diləyirəm. Yeniden görüşmek dileğinde Allah'a emanet olun. Bir kez daha kanıtladı. 1881 yılının akşamı Selanik'te dünyaya gelen Mustafa, zeki ve meraklı bir çocuktu. Kendi yaptığı tamburuyla notaları bilmeden şarkılar çalardı.
Bu mavi gözlü çocuğun ilk olağanüstü başarısı ise orta öğrenimini gördüğü Selanik Askeri Rüştiyesi'nde matematik dersinde oldu. Rüştiye'de en çok matematiğe merak salan küçük Mustafa kısa zamanda dersi veren öğretmen kadar bilgi edindi. Kendi yaşıtlarının üzerindeki sorularla uğraşan geleceğin büyük devlet adamı öğretmeni olmadığı zamanlar onun yerine ders vermeye başladı. Bir gün aynı adı taşıdığı matematik öğretmeni Atatürk'ün bu olgunluğu ve zekasından dolayı ona Kemal adını verdi. Mustafa matematik tutkusunu aşılayan ve bilimsel serüveninde onu destekleyen hocasının verdiği bu ismi kısa sürede benimsedi ve o günden sonra bütün eserlerinin ve çalışmalarının altına Mustafa Kemal imzasını attı. Selanik Askeri Rüştiyesi'ni bitirdikten sonra Manastır Askeri İdaresi'ne başlayan bu üstün yetenekli devlet adamı okulunu ikincilikle bitirdi ve en başarılı dersi yine matematikti. Hayatı boyunca matematikten hiç kopmayan Atatürk, askeri öğrenimi sonrası döneminin büyük kısmını ulusal savaşlar içinde geçirdi. Ordunun başında zeki ve ileri görüşlü bir komutan olarak başarıdan başarıya koştu. Yok meseleleri ve askerlik mesleği onu çok sevdiği matematik ilminden uzaklaştırmadı. Öyle ki hayatta en hakiki mürşit ilimdir, fendir diyerek kurduğu yeni Türkiye Cumhuriyeti'nde çağdaş medeniyetlere ulaşmak için birçok devrim yaptı. Tartışmasız bu devrimlerden en önemlisi harf devrimiydi. Yeni ve modern bir devlet kurulmuştu. Fakat halkın konuştuğu dil Osmanlıcaydı. Harflerin karmaşıklığı ve uzunluğu eğitimde ve bilimde sıkıntılara yol açıyordu. Konuşma dilinde ve bilimde tek bir dil yaratmaya çalışan Mustafa Kemal ince zekasıyla bu sorunu da çözdü. Öyle ki Nazlıca'dan çevirdiği eserlerle yeni bir geometri kitabı yazdı ve bu kitapta yer verdiği birçok matematiksel terimi Türkçe'ye çevirdi. Bu 44 sayfalık yapıttaki boyut, uzay, düzey, çap, yarıçap, yay, çember, teğet, açı, üçgen, dörtgen, oran, orantı, eşit, toplam, artı, eksi gibi terimler Atatürk tarafından üretildi. Bir gün Sivas Kongresi'nin yapıldığı lise binasında geometri dersine girdim. Bu derste öğrencilerle sohbet edip onlara geometri hakkında çeşitli sorular sordum. Ders esnasında eski terimlerle matematik öğrenmenin zor olduğunu gören çok yönlü lider, dersi kendi buluşu olan Türkçe terimlerle ve çizimlerle anlattı. Ayrıca bu derste eski dille çözülemeyen Pisagor teoremini de öğrencilere kolaylıkla öğretti. Büyük önder ustalıkla yönettiği orduyu matematiksel taktikleriyle başarıya ulaştırdı. Okumayı çok seven ve orduda bile kitaplarını yanından ayırmayan Mustafa Kemal her zaman bilim insanının yanında oldu. Nazi Almanyası'nın iktidarda olduğu sırada Albert Einstein birçok bilim adamı arkadaşının Almanya'da görevlerini icra edememesinden dolayı Türkiye'de çalışmaları için dünyanın en büyük devlet adamı olarak atfettiği Atatürk'e bir mektup yazdı. Samimi bir şekilde mektuba karşılık veren Atatürk bu teklifi kabul etti. Türkiye'nin üniversitelerinde çalışan Alman bilim insanları Mustafa Kemal'in sayesinde ülkenin gelişimine katkı sağladı. Hayatı boyunca kendisini ülkesine ve insanlarına adayan büyük önder Mustafa Kemal Atatürk, askeri ve siyasi gücünün yanı sıra bilimle de ilgilenen başarılı devlet adamı, ilminin ve zekasının eseri Türkiye Cumhuriyeti'ni gidecek nesillere armağan etti.
dostlardan ki, hal-hazırda bizə istəklər yollayıblar. Təşəkkür edirik. Dostlar, birinci müsahibədən sonra yeni bir, demək olar ki, bəlgesel bir dokumentar bir filmi sizlə paylaşmaq səbəbi oydu ki, zamanımızın qısa olduğundan dolayı istəyirik ki, bütün proqramları bu neçə dəqiqənin içində dostlarla ortaq olaq. Ona xatir dalbadal proqramları salmışıq. Amma növbət oldu bizim istəklərimizə. Sayın soydaşlarımız Almaniyadan bizə yazıblar və bir istəkləri vardı Talib Talidən. Talib Talinin sevmək nədir mahnısını bizdən istəyiblər. Bizdən ayrılmayın, proqramımız Talib Talinin sevmək nədir mahnısı ilə davamdadır.
doymaz bu canım. Alıram gül kokunu, yüreğime her gün seni. Gözlerimle dolu bir bakışın canım alır. Sana kalben vurgunum, benim aylı güllü dünya. Gelme benim değerli yarım canım. Gel otur yanıma, gel sana senden söz açayım. Dinlen doymuram ey, gezerim bir başkasına. Ellerimden beyaz sevgimizden altı seni Allah beğenip yerde olan benden ekilmene bir ay gönderir. Köydeki aydan da güzel bana bir pay gönderir. Aydan da güzel. Nuruma nur katmışsan, aylı günlü dünya. Nuruma nur katmışsan, aylı günlü dünya.
Değerli soydaşlar, programımız devam edir ve programımızın tamamında bir isteğimiz vardır. İsteğimiz aziz soydaşımız hal-hazırda İsveçrənin Bern şehrinde yaşayan Sayın Qulam Rıza bəy Rəşidəndi. Qulam Rıza bəy Rəşidini salamlayırıq və çox təşəkkür edirik programımıza dəyər verən İsveçrədə yaşayan bütün Azərbaycanlıları salamlayırıq, bütün dünyada Türk millətini salamlayırıq və Qulam Rıza bəy bizdən Güney Azərbaycanımızın tanınmış yazarı, şairi, xalqımızın şəhriyarı Məhəmməd Hüseyn Şəhriyardan Xan Nənə şeirinin parçasını bizdən istəyibdir və biz də soydaşımızın, dostumuzun səsinə səs verələ elə bu günləri kültür və ədəbiyyat bölümündə Xan Nənə parçasını siz dəyərli soydaşlarla paylaşmaq istiyoruz. Bizdən ayrılmayın, programımız devam edir. Ayağımda kaldım. Böyle başıma dolanma. Nece mən səni itirdim, da sənin tayın tapılma. Sən ölən günləmə gəldin, məni götdü ayrı kəndə. Mən uşaq nə anlayaydım. Başımı qatıb uşaqlar, neçə gün mən orada qaldım. Qayıdıb gələndə baxdım, yerimi yığışdırıblar. Nə özün və nə yerin var. Hanı Xan nənəm soruşdum. Dediler ki Xan nənənin aparıbla Kərbəlaya, ki şəfasını oradan alsın. Səfəri uzun səfərdir. 1-2 il çəkər gəlincə. Necə ağlaram yanıqlı. Neçə gün elə çığırdım ki səsim sinəm tutuldu. O mən olmasam yanında özü heç yerə gedəməz. Bu səfər nə olubdur, mənsiz ödək boyub gedibdir. Hamıdan acıq edərkən, hamıya acıqlı baxdım.
Sonra başladım ki məndən gedirəm onun dalınca. Dediler seninki tezdir. İmamın mezarı üstten uşağı aparma olmaz. Sen oku Kur'an'ı tez çık. Sen onu çıkınca belki gele xannana seferde. Tələsik ravamlamakta okuyup Kur'an'ı çıktım ki yazım sana gel indi. Daha çıkmışam Kur'an'ı. Mənə sovqat al gələndə. Ama her kağıt yazandan ağamın gözü dolardı. Sendeki gelip çıkmadın. Neçə il bu intizarla günü həftəni sanardım. Ta yavaş yavaş göz açtım, anladım ki sen ölüpsün. Bile bilmeye henüz da yüreğimde bir itik var. Gözüm aktarar hemişe. Ne yamandı bu itikler. Han nene canım, ne olaydı seni bir de ben tapaydım. O ayaklar üstte bir de düşenip bir ağlayaydım. Golü halka salmış iptek o ayağı bağlayaydım ki daha gidemeyeydim. Geceler yatanda senden beni koynuma alardın. Nice bağrıma basardın. Kolun üstte gah salardın. Acı dünyanı atarken ikimiz şirin yatardık. Hiç bana acıklamazdın. Savaşan bana kim olsun, sen bana havardırardın. Beni sen anam döyende kapıp aradan çıkardın. Elə işçilik, o istek daha kimsede olur mu? Yüreğim diyer ki yok, yok. O derin sefalı istek, benim ol azizliğim tek, sen ile gidip tükendi. Kannene özün diyerdin ki sana behişte Allah verecek ne istiyorsan. Bu sözün yadında kalsın. Bana kolunu veripsen. Elə bir günüm olursa, bilirsen ne isterim ben, sözüme dürüst kulak ver. Sen ile uşaqlıq ettin, sen ile uşaqlıq ettin. Xan mənə, aman ne olaydın, bir uşaqlığı tapaydım, bir de mən sənə çataydım. Sen ile kucaklaşaydım, sen ile bir ağlaşaydım. Yeniden uşaq olurken kucağımda bir yataydım. Elə bir behişt olursa daha mən öz Allahımdan başka bir şey istemezdim. Daha mən öz Allahımdan başka bir şey istemezdim. Ruhu şad, məkanı cənnət olsun. Şəhriyar Azərbaycan ədəbiyyatında, Azərbaycan şeir və kültür bölümündə böyük bir izi vardır. Xüsusilə Azərbaycan türkləri, Şəhriyarın yaratdığı əsərləri heç zaman unutmayacaqlar və hər zaman
deyirlər, babalarımızda bir məsəl var ki, deyirlər ki, şairi xalq yaşadar və xalqımız, millətimiz Şəhriyarı yaşatdı və Şəhriyar öz borcunu layiqcəsinə millətimizə və xalqımıza əda elədi. Dostlar, bizdən ayrılmayın. Proqramımız bir Azərbaycan musiqisi ilə davam edəcək. Bir Azərbaycan musiqisindən sonra proqramımızın demək olar ki, son bölümü. Əgər ki zamanımız olsa, yenə musiqi ilə davamlayacağıq bu proqramımızı, amma proqramımızın son bölümü bir Talib Talenin parçasından sonra Sayın Sərdar bəy Əsədinin Güney Azərbaycan türklərinin İran adlanan ölkənin içində necə tapdalanması və necə haqsızcasına bu günləri Güney Azərbaycan türklərinin İranda demək olar ki, haqları göz önündən keçirilir və gözaltı keçirilir və heç bir Güney Azərbaycan türklərinə dəyər verilmir. Bu konu ilə bağlı Asimə Cahangiri ilə, ismini yanlış deməsəm, Asimə Cahangiri insan haqları konusunda İran adlanan ölkənin demək olar ki, Birləşmiş Millətlərin içində İran adlanan ölkənin insan haqları ilə çalışır, onunla bir müsahibəsi olubdur. Çox gözəl və mükəmməl bir müsahibədir ingilis dilində ki, onu sizdən paylaşacağıq. Bizdən ayrılmayan proqramımız Talib Taleyin Yay Gecələri mahnısı ilə bir şən və oynaq bir mahnı ilə davam edəcək. Ay
görmeli. So, Asma Jahangir, the human rights lawyer and the United Nations Special Rapporteur for Human Rights in Iran, welcome to Norway to South Azerbaijani community. Well, thank you very much. I have some questions based on the human rights in Iran and focusing on South Azerbaijani case. Iran's government before has come out with three preconditions on the United Nations Special Rapporteur for the Human Rights in Iran to cooperate with. One of them is not to be a woman. This time you have come over this taboo. Does it make your work hard and more challenging facing with Iranian authorities to be and work as a woman? Well, I'm not aware of these preconditions that the Iranian government may have made or not have made. This is the first time that I've heard of it. And in my view, these are not preconditions that any government can make to the United Nations. And question number two, situation for the Azerbaijanis, Azerbaijani Turks and other non-Persian nations has come to the critical status. When we look at the imprisonments, detainees and courts, how do you evaluate the situation according to the reports you get from the human rights activists or from the statistics? Well, let me put it that way, that the reports that I do get is, first of all, that there is a denial that there is ethnic diversity and that there is religious diversity in Iran. There is restrictions and deep restrictions on political thought and activity in Iran. Now, whether it is more on ethnic minorities or on other people, it is difficult for me to judge. But certainly, where it comes to non-Muslims in the form of Baha'is that we have noticed that the discrimination there is very much prevalent. And the oppression, I have to say, is for anyone who will not agree with the official line, who has a mind of their own, who has disagreements on the manner in which the government disrespects the right of the people and citizens living in Iran. So question number three is, your visit from the country cannot be afforded to Iran, as it never happens about Dr. Shahid before. What can be the reason, you think? But I think that the Iranian government has decided that they don't accept the mandate. They think that it is unfair to have this mandate, and therefore they will not allow the mandate holder to visit the country. It is their decision, but I do sincerely think and hope that they do allow access, because it gives us a better vision, a better feel of the situation. And openness is one way of improving, openness is one way of dialogue, and openness is one way of giving confidence to people living in Iran, if indeed the government feels that many of the things that are being written about or have been communicated in large numbers are certainly not correct. Now, I think that you can keep saying they're not correct, but I mean, because they're verified from various sources, the only way to dispel it would be to allow the special rapporteur to go and visit Iran in situ. So at the end, do you have any message to human rights activists and the people who are arrested and at the moment they are in the prison for the activities? Well, the only message that I have, it's not the only message, this is a message for all of us, is that finally truth does prevail. And I know the suffering of people who have even to spend one day in jails. I have myself spent time in prison, so I'm fully aware of it. But I think there cannot be and must not be any concession on repression. Because if we are to live in dignity, we must be able
to challenge rules that suppress and oppress human mind and human dignity. So thank you so much. On behalf of all South Azerbaijani Turks, I appreciate your work. Thank you. Thank you. Bəli, dəyərli soydaşlar, proqramımız yekunlaşmaya gələr. Bütün dostlar ki, bizə yazı yazdılar, kommentləri ilə, ondan sonra istər bizi Facebookda izləyərkən bizlərlə bərabər olduq, yaxud istər InterFM 107.7 tərəqi ilə demək olar ki, Norveçin başkəndi Oslo şəhərində və Oslo'nun 45 kilometrə yaxın ətrafında bizi həm canlı yayından, həm bizi radiolardan dinlədilər. Dərin təşəkkürümüzü bildiririk bütün soydaşlarımıza. Dostlar, proqramımız yekunlaşdı və demək olar ki, sizlə sağollaşmaq məcburiyyətindəyik. Umarıq ki, xoş bir həftəni başdan keçirəsiniz və xoş bir həftə sonunuz olsun. Sabahları saat 20-dən 22-yə qədər yeni Azərbaycan Səsi Radiosu efirdə olacaq. Umarıq ki, zamanınız olsa bizlə bərabər olsun. Yenə sevinərik sizi görməkdən. Hər zaman sizin olduğunuz, sizin yazılarınız bizə ürək verici və ümid yolu göstərir və bizi attığımız addımdan günü-gündən gücləndirir və günü-gündən böyük bir demək olar ki, güclə qabağa gedib və bütün Türk millətlərinin, Türk ellərinin dərdini və kültürünü paylaşmaqda, xüsusilə Güney Azərbaycan türklərinin sorunlarını bütün dünyaya yetirməkdə əlimizdən gəldiyi qədər bizi günü-gündən gücləndirir və əlimizdən gəldiyini əsir gəlmirik. Hamınıza xoş bir həftə sonu, qəşəng bir saatlar, gözəl saatlar, yüzünüz gülər olsun, canınız sağlam. Sağ olun, səhərə qədər sağ yaşayın.